Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 23 iyun 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Də kimsə bunu 2323 -23 deyib yaza bilər. Mediyada dərhal yazılır 23 23-cü il. Amma bu rəqəmlərlə belə oynamaq anəliyinə. Bu gün cümə günüdür, gözəl gündür. Allah oruç tutanların orucunu qəbul eləsin. Çünki tutanlar olur adətən qurbanlığa yaxın bir ərəfədə. Allah orucunuzu qəbul eləsin, ibadətlərinizi qəbul eləsin, namazlarınızı qəbul eləsin. Nə niyyətiniz varsa Allah'a xoş gələn qoyulanların hamısını Allah qatında yaradan qəbul eləsin, icra eləsin və biz də şad xürrəm olaq. Bir-birinizi bu gün cümənizi təbrik edin. Standart o, o şəkillərlə yox. Öz ürək sözlərinizi yazın. Mənə də birdən telefonda gəlir 100 dənə eyni şey. Bəzən görsən ki, üzr istəyirəm dönə-dönə. Görsənəc ibadətə yaxın deyir, İslam'a yaxın deyil, amma elə şəkil küyə düşmək, küyə düşməkdən çox səmimi qəlbdən bir kəlmə yazmaq, öz əlimizlə yazmağımız daha yaxşı olar. Və xəbəriniz varsa dünənəndən artıq ayın 3-də hərəkəti bir ay ərzində iğl üçün artıq kanalımızda gedib ə kim baxmışsa bir də baxsın və rəy yerində onun izahı da var. Çox vacib, lazımlıdır. Son zamanlar görürəm, daha çox baxılır. Əsas iş adamları, siyasətçilər, o bankla, pulla bağlı işləyən insanlar ona baxıb izahına eee məwqif olurlar. Və ayın 25-ində də inşallah aylıq proqnozlar olacaq, ənənəmiz uyğun olaraq hər ayın sonunda da növbətə ayın ictimai-siyasi, planetar təhlilini sizlərə çatdıracaq. Və keçək proqnozlara görə 23 iyun üçün e, zodiak işarələri nələr gözləyir. Qoç bürcü üçün ümumən passiv gündür, hansısa qeyri-adi hadisəni gözləməyə dəyməz. Gözləməyək. Yaxşı olar ki, üzərinizə düşən adi işlərin həll eləmə məşğul olasınız gün ərzində. Məhvi görüşləri və səfərləri isə təxirə salın. Buğa bürcü Təxminən saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər ümumi əhvalınız süst olduğundan bütün ciddi işlərinizi təxirə salın. Sonrakı müddətdə isə maliyyə uğurlarınız gözlənilir. Bu gün sizə də uzaq yola çıxmaq o qədər də məsləhətli deyil. Əkizlər bürcü. Qarşılıqlı münasibətlərdə, eləcə də işgüzar sövdələşmələrdə ulduzlar sizə dəstək verəcək. Böyük uğurlarınızın ilkin qığılcımları məhz bu təqrirdən etibarən start götürəcək. Xərçəng bürcü. Kifayət qədər mübahisəli gündür. Baxmayaraq göz bürcünüz hakimdir. İfadə etdiyiniz hər bir sözə ciddi yanaşın. Əks təqdirdə münaqişə ola bilər. Belə bir situasiyalara siz cəlb oluya bilərlər. Ona görə bu gün sırf ruhani aura dolun. Hətta nə qədər ümütsüz olsa da, düzdür, ümütsüz olmaq günahdır ə e, nə olsa da falçı, cadugər, nəvərin, baxıcı, belə şeytana xidmət edənlərin yanında olmamalısınız. Şir bürcü. Maraqlı görüşlər yolunuzu gözləyir. Bu kimi sövdələşmə və müzakirələrə diqqətiniz yaxın gələcəyin planlarını həyata keçirməkdə sizə yaxından kömək edəcək. Yəni bu görüşlər sırf sövdələşmə, müzakirə olsa yaxşıdır. Şübhəli adamlardan, o sözü var deyir, quşum qommayan, ürəyimə yatmayan elə bir adam olarsa onlardan uzaq durun, heç bir söhbət aparmayın. Qız bürcü. Qarşınızda duran bu təqvim sizə xoş ovqat bəxş edəcək. Hər hansı xoşa gəlməzliyi ağlınıza gətirməyin. Ailə üzvlərinizə, sevdiyiniz adamlara qarşı mülayim olun. İnsanları dəyərləndirin. Etdiyi hərəkətə görə onlara e, dəyər verin, qiymət verin. Tərəzi bürcü İstəyinizdə olan bu təqvimdə səbəb işlərinin sayını artırmağa çalışın. Bu sonrakı proseslərin həllində sizə yaxından kömək edəcək. Mövcud problemləri həll edilməs hesab etməyin. Aqrab bürcü. Hər mənada uğurlu təqvimdir. Öz gücünüzə etibar edin, çünki göy qübbəsi sizə elə bir enerji verəcək ki, bu gün bütün maneələri dəf etməyə bacaracaqsınız. Axşam da hətta sürprizlər gözlənir. İndi hər kəsün öz sürprizi çarçəbəsi bəxş ola bilər. İndi əsas odur ki, ümumən sürprizli bir axşam yaşayacaqsınız. Ox atan bürcü. Sevgi məsələlərinə mülayim yanaşın. Bu həm mövcud olan əsəbiliyinizi azaldar, həm də işlərinizin yaxşılaşmasına təkan verə bilər. Qohumluq münasibətlərinə fikir verin. Ayırma ovqatı, ara vurma ovqatından uzaq olun. Hətta belələrini görərsə, onları da yerindəcə susturmağa çalışın. Oğlaq bürcü. Günün birinci yarısında nəzərdə tutduğunuz perspektivlərin müəyyən hissəsini həll edə biləcəksiniz. Nahardan sonra isə yalnız neytral mövqe tutmalı, riskdən uzaq olmalısınız. Su tökən bürcü. Bütün diqqətinizi səhətlə bağlı problemlərin həllinə yönəldin. Bu amillə məsuliyyətlə yanaşsanız ciddi çətinlikləriniz olmayacaq. Axşam saatlarında deməli simsarlarınıza, qoymaqrabanıza baş çəkin, heç olmasa ən azından telefonla bir hal-əhval tutun. Balıqlar bürcü. Əksər məsələlərdə gün sizin xeyrinizə işləyəcək. Şəxsi işlərinizdə müsbət rol oynaya biləcək insanlarla da razılaşacaqsınız. Unutmayın ki, uğurlarınıza gedən yolun bir addımındasınız belə, deyək ki, qapının lab astanasındasınız, çox az qalın. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.